Koronavirus pandemiyasına qarşı mübarizə məqsədilə ölkəmizə yeni gətirilən AstraZeneca vaksininin tətbiqinə başlanılıb. Abşeron rayon mərkəzi xəstəxanasından verilən məlumata görə, ötən gündən etibarən 60 yaşdan yuxarı 26 nəfərə yeni növ vaksin vurulub. Yeni gətirilən AstraZeneca peyvəndi bu yaş kateqoriyasında olan insanlara şamil edilib, belə ki 60 yaşından yuxarı olan şəxslər xəstəxanaya müraciət edərək rahatlıqla peyvənd oluna bilirlər. Yeni vaksinlə peyvəndləmə xəstəxanada mərhələli şəkildə həyata keçirilir. Bugünə qədər vurulan vaksinlə bağlı vətəndaşlarda heç bir yan təsir qeydə alınmayıb. Hal-hazırda 3 may tarixindən etibarən ölkəyə gətirilən AstraZeneca vaksininin vurulmasına başlanmışdır. 60 yaşından yuxarı olan əhali vətəndaşlar müraciət edir. 26 vətəndaşa bu vaksin vurulmuşdur. Heç bir yan təsir olmamışdır. Hal-hazırda da vaksinin vurulması davam etdirilir. Sakinlər də vaksinasiyanın koronavirusla mübarizədə vacib olduğunu bildirir. Eşitdim ki, 65 yaşından yuxarıla peyvənd olunur. Mən də gəldim ki, peyvənd olum. Tövsiyə edirəm ki, hamı peyvənd olsun. İlk dəfədir peyvənd oluram. Sağ olsunlar, yaxşı peyvənd eləyirlər. İndi yaxşıyam. Qeyd edək ki, COVID-19 pandemiyası əleyhinə vaksinasiya strategiyasına uyğun olaraq vətəndaşların peyvənd olunması davam etdirilir.